وَكُلِّ شَيْءٍ أَحْصَيْنَا فِي إِمَامٍ مُبِينٍ وَاضْرِبْ لَهُمْ مَثَلًا أَصْحَابَ الْقَرْيَةِ إِذْ جَاءَهَا الْمُرْسَلُونَ. Bir neçə gün öncə dünyasını dəyişmiş görkəmli din xadimi Hacı Şahinin cümə mərasimi olub. Onun məzarını çox salih insanlar ziyaret edib. Maraqlıdır ki, ziyarətə gələnlər arasında müsəlmanlarla yanaşı Bakı sakini olan xristiyan rusları da olub. Onlar da görkəmli din xadiminə öz ehtiramlarını bildiriblər və gəncləri doğru yola çəkməkdə Hacı Şahinin rolundan danışıblar. Çox yaxşı insan idi. Elə bir mələk idi. Mələk kimi də gəldi, getdi. Allah ondan razı olsun ki, kəsib küsüblərə çox əl tuturdu. Çox xeyirxah adam idi. Hamının qeydinə qalırdı. İnsan pərbər adam idi. O cümlədən ki, o cürlə meçidi o remont elədi. Qəşəng düzəltdi. Hər tərəfli. O kimi insan gəlməyəcək həyata. Bax, bu xanım Rus qonşudur, Rusdur. O ölən gündən bu özünü öldürür. İçerinin narkomanları yola getirmişdi. Çekib bir şey inama, çeyilib. Çok güzel insan. Bir qonşum yumurğan da şeydə də ağlamaqdan yorulmuş. Vuruyu bucu gözlüyor. Allah rahmet eylesin. Ben dinlercisiydim sadece. YouTube'dan bakırdım videoları. Bütün milletin, bu bütün milletin düzgünlüğüne, rahat yaşamağına sebepkar o idi. Mən 20 dənə nəvəm var. Hamısını onun ilə tərbiyə vermişəm. Baxıblar, demişəm, baxın görünüz, sözlər danışır. Nə deyim? İmamlardan sonra onu tanıyırdım. Bilirdim, elə bilirdim ki, İmam Hüseynin qardaşıdır. Ona qıyana Allah bəla versin. Bir də onu deyə bilərəm. O yaşamalı idi. O bizim gələcəyimiz olan uşaqların tərbiyə verməyində böyük rol oynayırdı. Amma heyf, o cür adam bəlkə də gəlməyəcək bir də həyata. Biz onu hamımız çox istəyirdik, hamımız. Onun sözləri ilə yaşayırdıq. Onun göstərdiyi yolla gedirdik. Mən özüm həmişə ona baxmamış, onun sözlərinə qulaq asmamış yatmırdım.